cib müxalifəti ifadəsini işlətdiniz. Bilirsən, bu cib müxalifəti biraz belə bu əkin biçim vaxtı yuvasından çıxan sıçovullara oxşayır. Belə o onlar da o yuvadan çıxan kimi o tərəf bu tərəfə baxırlar. Əgər görməyən olsa bir süngül verib aparırlar yuvalarına və bir təhlükə olan kimi də dağılışırlar. Tez qaçırlar təzədən o yuvaya girirlər.